Sərsəng soan barına baxış keçirilib. Çox əhəmiyyətli bir hadisədir bu. Çox önəmli bir hadisə baş verib. Deməli, avqustun 23-ündə, dünən, əziz tamaşaçılar, Azərbaycan Milli Ərzaq və Su Təsərrüfatı Açık Səhmdar Cəmiyyətinin nümayəndələri, yerli mütəxəssislərin iştiraki ilə Qarabağ iqtisadi rayonunda yerləşən Sərsəng soan barına baxış keçirilib. Məqsəd 80 kq su anbarında texniki monitorinqin aparılması, cari vəziyyətlə tanışlıq, Tərtər çayından gələn və anbardan buraxılan suyun qrafikinin müəyyənləşdirilməsi və gələcəkdə bu istiqamətdə işlərin davam etdirilməsinə zəmin yaratmaq idi. Görüşdə əsas 2 məsələ: su bölgüsünün aparılması və 80 kq su anbarının alt suvarma ərazisində olan rayonlara su verilməsinin bərpası müzakirə olunub. Görüş və danışıqlar qarşılıqlı anlaşma və konstruktiv şəraitdə baş tutub. Həmçinin belə görüşlərin və raziyəpəxşin mütomaridə olaraq gələcəkdə də davam etdirilməsi razılaşdırılıb. Xatırladaq ki, mühüm strateji əhmiyyətə malik olan Səlsən suanbarı Heydər Əliyevin təşəbbüsü ilə tikilib. 1976-cı ildə Heydər Əliyev suanbarın açılışında şəxsən iştirak edib. Azərbaycanın ölkə daxilində yaranan ən bol suçu ayılarından biri olan Tərtərçayın üzərində olan su, Sərsənk su anbarının ümumi həcmi 560 milyon kubmetrdir. Qara Bağ iqtisadi rayonunun ən iri su e, həvzəsi olan Sərsənk su anbarı vasitəsilə 96 min hektar ərazi Bərdə, Tərtər, -tər, Ağdam, Ağcabədi, Yevlax və Goranboy suvarılır. Su anbarı su bəndində ümumi gücü 50 meqavat olan su elektrik stansiyası tikilib Hazırda prezident İlham Əliyevin təlimatına əsasən işğaldan azad edilmiş bütün ərazilərdə mövcud su ehtiyatlarından daha səmərəli istifadə edilməsi, yeni su mənbələrinin yaradılması, dağıdılmış infrastruktur obyektlərinin bərpası istiqamətində mühüm işlər həyata keçirilir. <coughs> çox mühüm və çox önəmli bir xəbərdir, amma maraqlıdır ki, burada da hissə olur. Yəni sərsəng su anbarı işğaldan tam azad edilmiş deyil. Yəni biz bu baxış keçirilib və bu baxışda bu yazı, ya, yazılır, e, görüş və danışıqlar qarşılıqlı anlaşma və konstruktiv şəraitdə baş tutdur. Rusiya sülh məramlıları iləmi gedilib görüşə, yoxsa bu qondarma arxağın nümayəndələri ilə görüşülüb? Kimlər olub bu görüşdə? Kimlərlə biz nə isə müzakirə etmişik? Məsələn, həmçinin belə görüşlərin və əraziyə baxışın mütəmadi olaraq gələcəkdə də davam etməsi razılaşdırılıb deyilir. Yəni biz ermənilərləmi bir yerdə gör görüşüb 80 suan barına baxış keçirmişik. Bu razılaşmadılmı? Bu nəyin razılaşmasıdır? Nə olur ümumiyyətlə 80 suan barının ətrafında. Maraqlıdır, informasionu tam verəndə Rus sülmərammlarının müşahiyyəti iləmi olub, Ermənlərləmi olub, hansı Ermənlərlə olub, kimlərlə nə razılaşdırılıb? Bu çox maraqlı bir şeydir. Yəni xəbərin özü xoş xəbərdir. Azərbaycan Milli Əsas Səveti təsərrüfatı açıq səhmdar cəmiyyəti gedir, sahib çıxır təbii ki, amma görüşdə kimlər iştirak edib, kimlərlə razılaşdırılıb və nə razılaşdırılıb? Hətta Sərsenk Suan barına gedilən bax bu xoş da bir xəbər olan bu informasiyada belə o qədər gizli suallar qoyurlar ki, bu nəyə razı? Kimlərlə görüşülüb, kimlərlə yerdilib, kimlər müşahiət eliyib, məqsəd nədir? Zaten də kifayət qədər açıqlanır. Bunu yazır da, guya ki bunu yazmayan da nə olur ki, onsuz da biz deyilik ta bunu. Versə ən sualım var. Ümumiyyətlə bir mənbə kimi Azərbaycanın tam və 100 nəzarətinə keçirilməlidir və 80 suxan barından biz müstəsna Azərbaycan Respublikasının mənbəsi kimi, su hövzəsi kimi, su mənbəsi kimi ki, informasiyalardan da görünür. 1976-cı ildə bunu Heydər Əliyev açılışını edib, Heydər Əliyev tikdirib. Yəni burada bir problem də yoxdur. Sadəcə olaraq bu informasiyalar insanı biraz yanıldır. Adam belə baxır ki, bu 80 suxan barını biz götürməmişik hələ. Yəni bir, amma sərsin soğan barını da biz təhlükəsiz şəkildə götürməliyik. A ah, gedilibsə, görüşülübsə, görüş və danışıqlar qarşılıqlı anlaşma və konstruktiv şəraitdə baş tutub kimlə? Bax bu sualların hamısına cavab vermək lazımdır. Sizin informasiya siyasətiniz doğru deyil, əziz hökumətimiz.